bilirik. Ləğv olunub onu bilirik. 2019'dan biz 3 yıl orada tək qalmışıq, tək yaşamışıq. Daha orada başımıza gətirmədikləri zülüm qalmadı. Bütün armaturlar, bütün nə bilim dəmirlər, suyu, qazı, hər şeyi açdılar. Yoldaşımdır. Tamam, özünü təqdim edin. Həsənova Almaz Əzzağa qızı. Almaz xanım, şikayətiniz nədəndir? Kimlərdəndir? Hansı imzalardandır? Şikayətimiz Sipark şirkətindən. Əvvəla Evrostroy adı ilə müqavilə bağladılar. Sakinləri 59 ailə idi, obşi həyətlər. 6 dənə həyətdən çıxartdılar sakinləri. Bizim həyətdə 11 ailə idi. 11 ailədən də ən axıra qalan mən olmuşam. Buyur xanım, buyurun. Ən axıra qalan ailə biz olmuşuq. Ona görə ki, bizim orada həyətdə 2 dənə evimiz olub. Qızımın da evi, atdelini, özümün də atdelini evimiz olub. Şirkət də bizə yalnız bir ev verəcəyini dediyi halda biz onunla razılaşmadıq. Dedilər, gedin ətrafdan ev tapın. Mən köhnə evə də razıydım. Dedim, bizə bu ətrafdan köhnə binalardan ev alın. Qızıma da, özümə də. Güya bizə ev göstərdilər köhnə binalardan. Getdilər, 3 il biz tək qalmışıq o həyətdə. 3 il tək, daha o həyətdə bizim başımıza gətirmədiyi oyunlar qalmadı. Qazı açdılar, evin altını qazdılar. Qazı gecə ilə buraxdılar, nə bilim, gecə ilə taxta armatur tökürdülər. Qız uşaqları, 5 dənə qız uşağı, bir də əlil olmaqla. Bizim başımıza qalmazı müsibətlər götürdülər. Ona baxmayaraq, gecənin bir aləmi, inansız mənim qardaşım rəhmətə getdi cavan, Allah ölənlərinizə rəhmət eləsin. 40 mərasimi verirdik. Mənə zəng gəldi ki, hücum eləyib şirkət evi dağıdırlar. Aprel ayının 12-sində. Oradan məclisi yarımçıq qoyduq. Gəldim ki, evin bütün beşləri şirkətin həyətində. Bütün xaladelnik, evin beşləri, darmadağın, bütün çıxartıb töküblər. Nə qədər mənə maddi mənəvi ziyan vurdular. Pulumuz itdi, qızıllarımız itdi. Evdə olmuyor, evə girib evimə elə bir müsadirə eləyiblər də, təsəvvür eləyirsiniz. Bütün mən gəldim, başım, çəkilişlər də var bizdə. Hamısı var sübutları ilə. Gəldik burada, təzdən mən gecə ilə yağış da yağırdı. Təzdən evi görəndə başımdan üstə çıxdı ki, mən nə hayda, bunlar nə hayda. Bunlar ev dağıtmaqla məşğuldular. Onsuz da mənim evim dağılıb. Cavan qardaş itirmişəm. Həmən momentdə bu şirkət məndən istifadə edib. Gəldi evimi dağıtmağa, həmən gecəsi ev dağılmadı. Gətirdim, mən klonka çəkdim. Setkanı vurduq pəncərəyə, yapışdırdıq, təzdən yığışdıq evimizin içinə. 10 gün bizə təzyiqlər olundu. Aprelin 19-u gecəsi bir də gördük ki, evin bu binanın altından 35-40 nəfər səslərib götürüb aləmi belə bıçaqla. 19 aprel 19-cu ildə. 19-undan 20-sinə keçən gecə. Gecə ilə təsəvvür elə, uşaqlar dedi ki, mama, traktorun səsi gəlir, hücuma keçirlər bunlar. Mama, vallahi bunlar gəlirlər. Oradan da dedi, oğlanlar baxırlar gülürlər, sürüylə. Elə bir ki, nə bilim, nə hallardaydılar bunlar. Dedik, amma oradan baxırlar gülürlər. Bir də onu gördük ki, həmən çəkilişlər də var məndə, verəcəm sizə. Həmən gecənin çəkilişi var məndə. Fəryadımız uşaqlarımdan göyə qalxır. Dedim, Kənan bu cür ev sökmürlər, Kənan bu cür ev dağıtmırlar, Kənan bu cür iş görmürlər. Buna baxmayaraq, Talihdir, Kənan da onun köməkçisidir. İndi də şirkətin rəhbəri özünü Axrana kimi yazdırıb, adı Axranadır. Həmən o şirkətin rəhbəri olan Talih müəllim mənim evimi söküb, bilmirəm. Həmən, bax, bu 10-cu mərtəbədən yuxarı hamısı özlərinindir. Kənanındır, Talihindir. Bax, 14-dən yuxarı, ondan yuxarı 14-ə kimi hamısı özlərinindir. Çünki müftə yerə sahib olublar. Müftə yerə Asif müəlliminin, mənim evimin yerinə müftə sahib olublar, gəlib öz ailəsini, nəslini yığıb oturub orada. Ona görə də mənim ailəmdən uşaq bu vaxta kimi bir dəfə maraqlanmır. Deyir, ev verib istəmirlər. Siz ondan çıxardıqda nə kira haqqınız? Heç nə. 7 ildir. Heç nə. Öz hesabımıza qızım da. Hansı qurumlara? Hər yerə şikayət eləmişik. Etməmsin. Hər yerə şikayət eləmişik. Şikayətimizə baxan yoxdur. Buyurun. Mən xanımın yoldaşıyam. Bizim əsas şikayətimiz dövlətdəndir. Onsuz da burada şirkətin əli var. Şirkət ondan bir gedir. Ancaq əsas oyunu quran dövlətdir. Yəni, Nərimanov rayon icra hakimiyyətinin keçmiş xanı, şahidəkə, Abdin Fərzəliyevdir. Abdin Fərzəliyev. Bəli, Abdin təşkil edib. O 40-50 nəfər, bilirsiniz də, indi hər bir icra hakimiyyəti özü komandası var. Lazım olan anda istəyir gündüz, istəyir gedib. Bizdən də 1 il öncə, yoxsa 2 il öncə idi. Ələsgərlə 2 il öncə onu gündüz eləmişdilər, dağıtmışdılar. Ələsgərlə İsmətin evi. Bizimki gecəyə saldılar ki, yəni çəkiliş olmasın. Ona baxmayaraq, yəni telefon çəkişləri getdi. Gecə 40-50 nəfəri, hələ xanım az deyil.
40-50 nəfər. Hələ bir 40-50 nəfər də bu küçdə durmuşdu. O biri qonşuluqda durmuşdu ki, birdən müqavimət göstərərlər. Biz də gələk köməyə. Onu da qonşular bizə dedi. Saqqallı, hamısı narkoman, hamısı 10 manat, 15 manat işləyən adam, şəxsiyyətsiz mənəviyyəsi adamlardır. Bunlar girdilər evə. İnanın ki, onu heç kim götürməz. Yəni Allah da götürməz. Uşaqlar, özü qız uşaqlar, hamısı yarı çırpaq halda. Bunlar yatıqdan qaldı. Atdılar biz hamımız bayrağa. Yüzümüzü çarpmıraq 50 nəfərdir bunlar. Bizi gecə atdılar bayrağa. Evi də həmin anda uçurtdular. Çəkiliş var. O telefon notunda çəkiliş var. Eləmədilər. Kim çəkdi? Yox, sosial şeydə, bura Elçin Əlivəli də gəlmişdi. Mənim kişilik mənli olmalı da bunların. Sən gəldin, getdin 3-4 min pul aldın, çıxdın getdin. Elə də o bir kanal. Kanal ondan sonra adam gəlmədi. Nə sözüm onu yox. Məsələ bundadır. Bunu təşkil edib Abidin Fərzəli. Bunu dəqiqlə. Kimə də müraciət etmişsiniz? Hər yerə müraciət eləmişik. Respublika prokurorluğuna da müraciət eləmişik. Nazirlər Kabinetinə müraciət eləmişik. Təsəvvür et ki, biz Nazirlər Kabinetinə müraciət eləmişik. Orada bir yoldaş qayıdıb bizə nə desə yaxşıdır. Bir şimdi əsəbləşirsiniz. Orada bizə ev uçurtmağa təbii baxırlar. Fikir verir. Təbii baxırlar. Yəni İnsanların kompensasiyasının ödənməsi ilə bağlı. Yox, onlar üçün bara. Hələ yeri gələndə bizim məktubumuzu gizlətmişdilər. Bir tərəfdən apardı ikində. Bəli, Nazirlər Kabinetində. Elimizə qərar verib ki, ev uçulmasın. Damadla razılaşın. Bəli, bəli. Məhkəmənin qərarı hamısı gətirmişəm. Əgər onlar xeyrinə olmuş olsaydı qərar, bizim evi niyə gecə ilə uçurdu? Biri gündüz gələrdi uçurdu. Öz məhkəmənin qərarını İcra olunardı. Məhkəmənin qərarını icrasız gəlir həll eləməlidir. Bizim məhkəmənin qərarı icra olunub deyə akta yazılıb. Bunlar aktı gizlədirlər. Gizlədilər hər şeyi. Mən proporsiya şöbəsinə müraciət elədim ədliyə. Zahar adını dedim, mən qoçuyam, vermirəm. Deyək, yoldaşıma getsin. Bir vermirəm də. Dedim, niyə vermirəm? Ben vermirəm. Çünki o, bundan da 51'dir də belə çıxır ki. Niyə vermirsən? Sən aktı yazmışsan, sənin vətəndaşın gəlib aktı yazdı. O məktub da göndərir. Vəkil məktub hamısı buradadır. Vəkillər də çox şeylər çəkirlər. Vəkil məktubla müraciət edib, vəkilə deyib ki, icra hakimiyyəti bizə deyib ki, biz onları hər şeylə təmin eləmişik. Asim müəllimgilin ailəsində qaraq dururuq. Belə qaraq durursun. Yalandan bizə bir dənə otaq göstərirlər. Şirkətin təsisçi direktoru kimdir? O eşitdiyimə görə dünyasını dəyişib. Ayda adında Ayda Yeganova adında bir şəxsi. Dedilər ki, o əsas qalabar odur, generalidir. O da dünyasını dəyişdi, Irak xəstəliyinə. Ondan sonra Salih İndi bu müqavilə bağlanır, bunların iki adı var da. Eurostro ilə müqavilə bağlanır, tikindən aparır Spark şirkəti. İndi həmin Spark şirkəti. Talih Abbasov da burada özünü staj axran yazdırıb. Təsəvvür edirsiniz. Yəni sabah bir hadisə oldu, məsuliyyət daşımadı. Hansı oyunlardır? Bu oyunlar da. Vətəndaşın başına gəlir. Bəli, bəli. Sizi kameraya təqdim edib bir sual verirəm. Sizlə müqaviləni bağlayanda sizə evi təhvil verən şəxs kimdir? Siz köklü olmalı, oğlum nə, işə bax. Onlar bilməz, onların savadı ona çatır. Mən bilirəm də. İndi bax, müraciətin kimədir, nə istəyir? Dövlətə də bu... Dövlət başçısına Tələbiniz nədir? Bizim ən sonda Dövlətin başçımıza, Mehriban xanımadır. Mehriban xanıma dəfələrlə məktub. Dəfələrlə prezidentə müraciət eləmişik. Kimə yazır? Prezident administrasiyasında olmuşuq. Görüşmələr olub, ancaq heç bir faydası yoxdur. Əsas indi gücümüz gəldi ki, canlı yayım açdıraq, bəlkə dərdimizi, sərimizi çatdıra bilək burada. Biz Mehriban xanıma da müraciət eləmişik. Həmişə bizim dövlətə Prezidentə də dəfələrlə məktub. Kimə yazırıq, o da məktub gəlib prezident çatmır. Onu bizdən yaxşı bilirsiniz. Şirkətin rəhbərləri harada oturur, sizləri haradadır? Valla, onlar daima oturmur. İnqilabda bir var. O Qızılgül restoranı üzbəyiz. Elə sifar yazılıb 3 metre, 4 metre orada. Orada siz onu orada görə bilməzsiniz. Orada retki gəlib gedir. Nə sözüm onda yox. Prezidentə də yazmışıq. Onsuz da o məktubun cavablarını bir də göndərilir icra hakimiyyətinə. Bax 7 ildir biz dövlətə müraciət edirik. O cümlədən 3 ildə təzə gələn icra hakimiyyətinə görüşüdə. O mədəni oğlandır, bizi qəbul edir. Ancaq əsas söhbət mədəniyyətdən getmir. Söhbət işi görməkdən gedir. İcra hakimiyyətini bəli, Elgin müəllim şəxsən kabinetdə qəbul edir, yaxşı da qəbul edir. Ölməklə izzətdən yola sağ. Söhbət ondan getmir. Sonda verdiyi bəd nədir? Deyir, veririk, razılaşmır. Bizə də göstərir. Yox, o sonunda belə dedi. Şirkət verib bizə razı. Mən də o Zeynal Nağdəliyevə də müraciət edirəm. İndi Zeynal Nağdəliyevlə 2-3 dəfə görüşəndən sonra bu aprel ayında bizi qəbul eləmədi.
Neye göre? Çünkü kuratora dedi ki sizinle görüşmek istemiyor. Diyelim sebep nedir de? İş halinde oldukları benimle görüşmek istemiyor. Neye göre görüşmek istemiyor? Sebebini desin ben de bilim. Ben 7 yıl neçə 7 yıl mən kvata qalmalıyam. Neçə il mən hələ bundan sonra kvata qalmalıyam öz hesabıma. Sən nə mən evimi vermisən, nə kira pulumu vermisən, nə dəmiz ziyanı vermisən. Söhbət ondan gedir ki. Kızın cehizi alem şahitdir. O pakovkanın içində lentlerde 3 kızımın cehizi qaldı evin altında. Mən hamısını onu alnımın təri ilə aldım. Bizim tariximizi siliblər. Başa düşürsən. İndi mən nəvəmə, uşağa göstərəsi bir şey yoxdur nəsildə ki, bu sənin babandır, bu nənəndir, bu kimdir? Hamısı getdi. Bəy, bir ailə başçısı müraciətinizi edir, tələbinizi deyin. Mən buradan sizin vasitəsilə müraciət edirəm prezidentə. Prezident hər şeyi bilməlidir. Çünki hər şeyi prezident gizlədirlər, mən dəqiq biləm də. Çünki bax, adi Zeynal Nağdiyev söz verir ki, həll olunacaq, hələ heç də ortada bir şey yoxdur. Mən də prezidentə müraciət edirəm. Hörmətli prezidentə ki, buna bir çarə qılsın. Biz də istədiyimizə çata bilək. Əgər bizim səsimizi eşitməyəcəksə, biz məcbur xarici səfirlərə müraciət edirik. Başqa çıxış yox. Ya vətəndaşlıqdan imtina edirik. 7 ildir. Kim dözə bilər 7 il? Bunların hərəkətindən biz xəstəliyi tutmuşuq. Mən stent qoydurmuşam 2 il yarımdır. İnanırsınız 4 dənə stent qoyuldu ürəyinə. Bütün psixologiyamız yerlə yeksan oldu. Bütün həyatımızı məhv elədilər. Bizə lazım idi. Bundan sonra... İndi məndən kvadrat metr söhbət edirlər. 70 kvadrat. Sən məndən ibarəndə kvadrat metrlə almışdın, yoxsa sənədən almışdın? Hansı sənəd sən məndən tələb edirsən? Bir dənə otaqlı ev göstərir bizə. Xunanı eləyiblər spalni. Bir dənə otaq. Mən 7 baş ailə, xəstə uşaq, qızımın evi Adelni. 2 evim olur da bizə yenə təkarıya müəyyətdə. Sən mənə bir otağı bu ailəyə verirsən, bir razılaşmır. Kim razılaşır? Mənim otaqlarım böyük, ən böyük otaqlar mənim idi orada. Mənim otağım oydu. Otaqları qonşular 4 yerə. Bizim 3 otaq bir idi, mənim öz evlərim idi. Bir otaq, hamam, tualet, xunada qızımın idi. Mən onlardan heç nə istəmirəm. Necə nasıl 70 kvadrat? 70 kvadrat bilmirəm. Yox, o... Bir blokun yerində ki, bax bizim 2 evimizin yerində bir blok. Bilmirəm. Məhkəmənin qərarında nə yazır? Bax, verəcəm oxuyacaqsın. Məhkəmənin qərarında yazır. Ged, ölç, bir, təyin elə, əlavə tikintilər müəyyən elə, cəmaatın evini ver. Bunlar isə məhkəmənin qərarını tulladılar bir tərəfə, gecə basqın elədilər. Özə deyir ki, güzərimdə məhkəmənin qərarını bayraq tutun. Sən məhkəmənin qərarını bayraq tutmuşsan, niyə gecə basqın eləyirdin? Gələ bir qanun şəkildə. Sonuncu sakin, razılıq verməyənə qədər heç bir... Onları mən bilirəm. Yoxdur, seçməyə. Yəqin ki, sizi... Bunlar üçün qanun yoxdur. Kanallarımız vasitəsindən dinləyərlər, qarşı tərəfə sürümüzdür. Bunlar üçün qanun yoxdur, xanım. Bunlar üçün qanun yoxdur. Bunlarda qanun işləmir. Bunlar